Anar Ağakişiyev Aygün Kazumovanı təqqir etdi. Stilist Anar Ağakişiyev xalq artisti Aygün Kazumovanın xarici görünüşünü təqqir edib. O, Instagram səhifələrinin birində müğənninin videosuna şərh yazıb. Qoca trans oxşayır. 53 yaşında Azərbaycanlı xanım belə görünməməlidir. Hər şeyin ədəbi üsulu var. Həyatda ən çəkindiyim şey yaşlananda Allah ağlımı almasın. Stilistin fikirlərinə dəstək olanlar da olub, onun özünü tənqid edənlər də. Sosial şəbəkə istifadəçiləri Anar Ağaqişiyevi tənqidlə təhqiri qarışdırmamaya çağıryıb. Onlar həmçinin stilistin bir zamanlar Aygün Qasımova ilə çalışdığını, eləcə də hazırda Türkiyəli müğənnisi Bülent Arsoy ilə əməkdaşlıq etdiyini də xatırladıblar.